Sürücülər I-92 markalı benzin ala bilmirlər. Görüntülər Tovuz rayon yanacaq doldurma məntəqələrindəndir. Çətinliklə üzləşən sürücülərə I-95 markalı benzin təklif edilir. Bugün bütün günü gəzmişəm, yoxdur. Bir neçə yerə məcburam burada oturam gözləyəm. Maşın üçün getməyə yer yox. Maşın dayandı, yoxdur. Rayonda demək olar ki, bütün zapravkalar dolmuşam, heç birində benzin yoxdur. 3 gün, 5 gün olar belə vəziyyət var. Zapravkalarda sürətdir, yanacaq ala bilmirik, nə ilə bağlıdır onu da bilmirik. Neçəniz beləndisi zapravkadır, giriyə ilə hamısı deyir ki, benzin yoxdur. Yanacaq doldurma məntəqələrinin operatorları da benzinin olmamasının səbəbini bilmirlər. Əksər sürücülər məcbur olub 95 markalı benzindən istifadə edirlər. Dizelimiz var nə qədər istəsən, amma benzin yoxdur. Baza da yoxdur, baza indi gəlməlidir. Maşımız orada gözləyir. Dönənə qədər benzinimiz var idi, cəmiyyəti yola saldıq. Olana qədər. Ondan bəri, dönəndən bəri yoxdur benzinimiz. Bənzər hal İsmayıl rayonunda da yaşanır. Burada da eyni marka benzin tapmaqda sürücülər çətinlik çəkirlər. Bəli, bəli, 92 yoxdur. 1-2 dənə məntəqəyə yaxınlaşmışam, olmayıb. Nə vaxt baş verir, dünənlər mi? Dünən, bəli, dünənləri səhər-səhər çıxdıq. Hal-hazırda da yoxdur, hə? Bu dəqiqədə hal-hazırda yoxdur, yox. Məsələyə münasibət bildirən Sokar Petroleum Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Üzeyir Həbibbəyli Xəzər Xəbərə deyib ki, hazırda ölkədə hər hansı yanacaq növünün satışı ilə bağlı problem yoxdur və bütün yanacaq növlərinin satışı adi qaydada həyata keçirilir. Cümşüd Məmmədov, Anar Məmmədov, Rafiq Hüseynov, Kənan Qafar, Xəzər Xəbər.